İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi publik hüquqi şəxsin və Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi publik hüquqi şəxsin birləşmə formasında yenidən təşkili yolu ilə Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sığorta və Ekspertiza Agentliyi publik hüquqi şəxs yaradılıb. Prezident İlham Əliyev bu barədə fərman imzalayıb. Müəyyən edilib ki, fərmana əsasən Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu fərmanın ikinci hissəsi nəzərə alınmaqla həmin hissədə nəzərdə tutulan publik hüquqi şəxslərin təhvil təslim işlərinin təşkili və agentlik fəaliyyətə başlayanadək idarə edilməsi üçün rəhbəri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini olmaqla komissiya yaradılmasını təmin etsin. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin və Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin balansında olan əmlakın agentliyin balansına verilməsi ilə bağlı 3 ay müddətində zəruri tədbirlər görülməsini təmin etsin. Bu fərmana uyğun olaraq Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin tabeliyindəki reabilitasiya müəssisələrinin Sosial Xidmətlər Agentliyinin tabeliyinə verilməsini 3 ay müddətində təmin etsin. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə birlikdə agentliyin dövlət qeydiyyatına alınması ilə bağlı hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında qanunu ilə müəyyən edilmiş zəruri tədbirləri həyata keçirsin. Bu fərmandan irəli gələn digər məsələlərin həlli üçün zəruri tədbirlər görsün.